Salam, sabahınız xeyir olsun, hörmətli izləyicilər. Aprel ayının 20-sində yolda qalacaqdıq. Araz müəllim dadımıza yetdi. 100 dənə nasos vurub, hələ təkərə dolmayıb. Yavaş vur, partlayır. Sən dincəl, Talih müəllim kömək eləsin sən. Düzdür, o istəmir ki, işləyən vəziyyətdə videomuzda görünsün. Aslında bir yönə nəyin olur? O da azdı deyil. O təkərə 100% tükan batıb, tükan qalıb təkərdə. Zavanlıq belədir bax. Bunu da alasan mı? 4 təkəri dayanmadan doldura bilərsən Araz müəllim. Yoxlamayacaqlar da, deyən ki dolduraram, hələ 4 də artıq. Yalan deyim ki, dolduramaram. Bəs eləyər Talih müəllim. Çox sağ olun. Özümə klas göstər, biz çəkək. Təşəkkürlər. Mən də çəkim. Yox, deyir, mən də vururam. Yox, qaldı gələn bərnaməyə də çıxartdı. Onsa da qaydan baş yenə də təkər boş olacaq. Bağlananı var. Kalpakı var da, onu da bağlayaq. Cibimdədir. Tut görüm. Araz müəllim öyrənir belə işləri. Hələ sən maşın sürəndə təkər boşalıb eləmi? Bəlkə də çox vaxt diski də sürürsən, heç. Salamat qalın, hörmətli izləyicilər. 2 dəqiqə yubandıq, ancaq onu tələf eləyəcək.